Deyirəm, siz dediniz səbəbsiz olsa, bəs səbəbi olarsa məsələn, bu artıq panik atak səbəb olan o zaman da yenə panik atak, yenə məsəl üçün fobiyalar var. Məsələn sosial fobiyası olan insanlar çox insan olan yerdə çıxış edə bilmirlər. Bu insanlar qorxurlar, kimsə bunlarda hər hansı bir səhv tutar, kimsə buna gülər və yaxud da çox insan olan yerdə yemək yeyə bilmirlər və bu insanlarda panik atak əlamətləri olur. Durduq, həmin yəni o fikirlər gəldiyi üçün bu insanlara həyəcan olur, əldə titrəmə olur, üzdə qızarma olur və bunlar çalışırlar ki, çox insan olan yerlərdən uzaqlaşsınlar. Və panik burada uzaqlaşma səbəbi panik atak əlamətləri olan, panik atak yox, sırf insanlar bunlara baxacaq, buna gülərlər, bu kimi fikrə olur. Bəli. Amma əgər burada bir də var ki, bu panik pozuntudan əziyyət çəkən insanlar çox insan olan yerdə ola bilmirlər. Çünki bu da var. Yəni qorxurlar ki, həmin zaman, insanın çox olan yerdə olan zaman bunlarda panik atak olar, əlamətlər olar və özləri üçün rahat bir yer tapa bilməzlər. Yəni qaça bilməzlər. Bu, yəni bunu fərqləndirmək lazımdır. Ya insanlar bunlara gülər deyə bu çox insan olan yerdə ola bilmir, yoxsa panik atak əlamətləri olar deyəmi. Əgər panik atak əlamətləri olar və qaça bilmərəm fikirləri varsa, bu zaman diaqnoz panik pozuntudur. Yəni bunu fərqləndirmək lazımdır. Telefon xəttində dinləyicimiz var. Orxan bəy, biz eşidirik sizi.